Növbəti şərqimiz isə sırğalar və ya sırğamın qaşı adlanır. Musiqisi Xəyyam Mirzəzadəyə sözləri isə Fikrət Sadığa aid olan bu gözəl nəğmənin ilk ifaçısı İlhamə Quliyev olur. Xəyyam Mirzəzadə, onun haqqında danışarkən qeyd etmək istərdim ki, o görkəmli bəstəkarımız Qara Qarayevin getirilməsi və onun məktəbinin davamçısı idi. Bir çox iri həcmli əsərləri ilə yanaşı Xəyyam Mirzəzadə həmçinin sevilən mahnılarla da yadda qalmışdı. Məsələn, gəlin xatırlayaq Yadında mı mahnısı, eləcə də Sırğalar mahnısı, Qayalar, Yağma Yağış mahnısı, Başlanır Ayrılıq mahnısı, onların sayı çoxdur. Amma bundan əlavə Xəyyam Mirzəzadə həm də Azərbaycan filmlərini yazdığı musiqisi ilə də seçilərdi. Arxadan vurulan zərbə filmi, Fransız, Mənim Ağ Şəhərim, Bağ Mövsümü, eləcə də 7 Oğul İstərən filmini nümunə göstərə bilər. Yeri gəlmişkən, vaxtilə bəstəkar Amerikada, Broadway'də gəzişərkən təsadüfən bir reklam görür. Düzdür, reklam ingilis dilində idi, amma fonda 7 Oğulun məğrur görünüşü əks olunmuşdu və bu zaman Xəyyam Mirzəzadə öz sevinç gözyaşlarını saxlaya bilmir. Şair Fikrət Sadığa gəldikdə isə onun bir-birindən gözəl şeyləri hər birimizin oxucularına məlumdur. Və onun haqqında vaxtilə Rəsul Ruzanın səsləndirdiyi bir fikir çatdırmaq istərdim. O deyirdi ki, Fikrət Sadığın şeirləri ruhən cavan, ehtiraslı, amma saçına çox tez müdriklik ağı düşmüş insanı xatırladan şeirlərdir. O ki, qaldı mahnıya. Sözü gedən mahnını Tofiq Əhmədovun rəhbərliyi etdiyi Estrada Simfonik Orkestri müşahidə edir və onu ilk dəfə İlhamə Quliyeva çox özünə məxsus təkrar olunmaz bir formada ifa edir və həmin nəğmə 1972-73-cü illərdə Kamil Rüstəmbəyovun çəkdiyi Mahnı Qanadlarında filmində, musiqili filmində nümayiş olunur və istərdim hal-hazırda həmin filmdən olan görüntüləri birlikdə izləyək. Yeah.